Genişlənmiş damar və kapilarlardan azad olmaq istəyənlər, ayaqlarının gözəlliyini geri qaytarmaq istəyənlər, mövcud olan damar xəstəliklərinizdən və ağrılarınızdan asanlıqla azad olmaq üçün damar cərrahiyyəsi şöbəmiz professional həkim heyəti və müalicə üçün ən müasir avadanlıqların tədbiqi ilə xidmətinizdədir. Modern Hospital damar problemi ilə yaxınlaşan bütün xəstələrə komanda şəklində yaxınlaşırıq. Onların müalicəsi və müayinəsi arterial patologiyalarda açıq əməliyyatların hər növləri aparılır. Venoz patologiyasından başvuran, yəni varikoz patologiyasından başvuran bütün xəstələrə radiofrekans, lazer, fleroterapiya aparılır. Ayrıca Azərbaycanda birinci dəfə olan və ilk dəfə bizim mərkəzdə uyguladığımız bioqlu, yəni orqanik yapışdırıcı ilə damarın yapışdırılması aparılır. Bu yöntəm nəinki anestezi, hətta əməliyyatxana belə gərəkdirməyən bir yöntəmdir. Siz də müraciət edərək sağlamlığınıza qovuşun.